Salam əziz dostlar, bugünkü verilişimizdə, buraxılışımızda Dünya Azərbaycanlıları Mədəniyyət Mərkəzinin prezidenti və eyni zamanda İctimai Nəzarət Koalisiyasının eks-sədri Rasim Məmmənovdur. Xoş gördük Rasim müəllim. Xoş gördük. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız Biz sizi təbrik edirik. Yaxın bir il ərzində hatırladığımız çərçivədə Dünya Azərbaycanlıları Mədəniyyət Mərkəzinin prezidenti seçildiniz, təyin edildiniz. Bununla bağlı sizi təbrik edirik. Çox sağ olun. Çox məmnun olduq bununla bağlı. Amma bununla bərabər bir məlumatı eşitdik ki, ötən ayda 2 ay bundan qabaq, daha doğrusu İctimai Nəzarət Koalisiyası bağlandı, fəaliyyətini yekunlaşdırdı. Bu nə ilə bağlı idi? Çox sağ olun. Bilirsiniz ki, İctimai Nəzarət Koalisiyası ölkə prezidenti cənab İlham Əliyevin 2015-ci ildə əhalinin haqlı narazılığından sonra yaranmış bir platforma idi. Bilirsiniz ki, biz bu platforma ilə bağlı Milli Məclisdə İnsan Hüquqları Dövlət Quruculuğu Komitəsinin iclasında da İctimai Nəzarət qanunlarının fəaliyyət istiqamətinin müzakirəsində iştirak eləmişdik bir neçə saat. Və eyni zamanda İctimai Nəzarət Koalisiyasının fəaliyyətini biz 10 il müddətində 2005-ci ilin, 2015-ci ilin 2 oktyabrından 2025-ci ilin 5 oktyabrına kimi fəaliyyət göstərmişik. Bilirsiniz ki, bu çox ağır bir iş idi. Çünki bugünlərdə açılan o çetələr ki var ki, ölkədəki o ramizmi istəyib ona xidmət edən müxalifət, AXCP, Müsabat, Müxalif Birliyi və eyni zamanda bir çox təyin olunmuş ramizmi ekib tərəfindən məmurların təbdisi, bizə təhdidi şükürlər olsun ki, bizə imkan verdi ki, biz 10 il fəaliyyətimizi həyata keçirə bildik. Çox işlər gördük. Vətəndaşların ictimai şuurunu, təfəkkürünü, dünya baxışlarını, ən əsas məmur toplumdan azad olunmalarına nail olduq. Ancaq bilirsiniz ki, İctimai Nəzarət Koalisiyası 10 il ərzində mən deyərdim ki, 10 minlərlə yox, daha çox insanlarla təmasda olmuşdu. İnsanların istək və arzularını eşitmişdi. Cəmiyyətdə olan negativ halları bilirdi. Məmurların vətəndaşlara olan qərəzli münasibətlərini görürdü. Və bununla da bağlı fikirləşirdik ki, yaxşı, necə oldu ki, Cənab Prezidentinin çağırış etdiyi bu ictimai nəzarətə niyə məmurlar böcəkli münasibət edir? Məmurlar onun qarşısını alır, bir müxalifət, radikal müxalifət kimi görürlər. Eyni zamanda bizi hakimiyyətdə olan bir çox məmurlar da sevmir, müxalifət çərçivəsində olanlar da sevmir. Çünki onların hər biri eyni adam idilər. Biz Cənab Prezidentə o öndəri müqəddəs ideyasına xidmət eləmişik və eyni zamanda bilirsiniz ki, İctimai Nəzarət Fəlsəfəsi adlı bir kitab da yazıq 2020-ci ildə 5 illik fəaliyyətimizdən bağlı. Burada ön sözdə və digər vərəqlərdə bugünkü günün reallıqları hansı görsənir. Yəni, dövlətin nəzarəti zəifləyəndə İctimai nəzarət, haqq nəzarəti önə keçir. Və biz baxdıq ki, bizim bu çetə ilə mübarizəmiz mümkün deyil və belə bir mesaj verdik, SMS verdik dövlətə, dövlət qurumlarına, dövlət rəhbərlərinə ki, artıq bizim gücümüzdə deyil. İndən sonraki iş Azərbaycan dövlətinin, dövlət orqanlarının və dövlət başçısının səlahiyyətində gücündədir. Buna görə də biz artıq fəaliyyətimizi bir platform olaraq bitirdik, tam verdik. Dünya Azərbaycan Mədəniyyət Mərkəzi, Sabiti və İnkar Mərkəzi kimi qeyri-köy təşkilatları ilə fəaliyyətimizi davam etdirəcəyik. Bildiyiniz kimi, Sabiti və İnkar Mərkəzi məhz 2003-cü il 15 oktyabrda, 16 oktyabrda təsis edilir. Yəni, o vaxtki Ramizmi İTV-nin göstərişi ilə prezidentin seçilməsini belə qeyd etməyə imkan verməyib. O insanları ora, oğlunun, kürəkəninin, zavodlarında, fabriklərində, biznes şirkətlərində işləyən insanları bu musallatın qarşısına yığmaqla Cənab Prezidentə istədi təzyiq eləsin. Və şükürlər olsun ki, yaşatdığını yaşatmasan, dünyadan köçməsən, 15 oktyabr
2025-ci ildə Ramiz Mehdievin vətən xaini olmasının ölkə başçısı həm daxili xüsusi orqanların məlumatı, xarici kəşfiyyat orqanlarının məlumatı ilə faktlarla sübuta yetirdi və bu gün də Azərbaycan xalqı görür ki, neçə illərdir ki, 22 ildən artıqdır ki, Ramiz Mehdievin çetesi və onun çoxsaylı seçdirdiyi hal-hazırda onun əleyhinə danışan millət vəkilləri bu xalqın əleyhinə getdi. Onun təyin etdiyi icra başları prezidentin tövsiyələrini yox, onun hədə-qorxu təhdidi ilə durub oturdu. Bu günlərimdə acı həqiqətlər göz önündədir. Mən sizə təşəkkür edirəm ki, bu sualı verdiniz, artıq sual verməyin, bəs eləyən, qarşıdan gələn əmrəylik gününüzü və eyni zamanda qarşıdan gələn yeni il münasibətlərini təbrik edirəm hər birinizi və çox sağ ol deyirəm ki, siz yenə də sadiq bir insan kimi hələ həmin o İctimai Nəzarət Koalisiyasının keçmiş onun sınağından orada formalaşmış bir jurnalist kimi, gənc kimi bu sualı verdim. Təşəkkür edirəm və sənə də gələcək həyatında Sədəf xanımdan uğurlar arzulayıram. Çok sağ olun. Çok sağ olun. Teşekkür ederim. Hayırlı olsun. Sağ olun.